gider, para da ola? yola! Da! Kışın soğuğunda, para da kızınma ola! Tamam Adam para da paç olabilir! Tamam da! Meseliyse, düğün gelsin! Azərbaycan milli memarlığının klassik nümunələrindən biri də Qəzax şəhərinə yerləşən Qoşa gümbəzdə İsrafilə vağamandır. İnşası 19-cu əsrin sonlarından başlanan bu məşəhət obyekti dövrünün imkanlı, sayılıb seçilən şəxslərdən biri olan Kəsəmənli İsrafilə vağa tərəfindən tikdirilib. 3 nömrə və ümumi şöbədən ibarət olan tarixi abidənin dam örtüyü kərpiçlə hörülmüş kümbəz formasındadır. Yerli əhəmiyyətli memarlıq abidəsi kimi dövlət mühafizəsinə götürülmüş bu tikilinin ümumi sahəsi yardımçı otaqlarla birlikdə 420 kvadratmetrdir uzun müddət bura qapıları açıq qaldı, daha dağıl, alçıq qala dağılmaq həsvəsinə çatdı. 1993-cü ildə bizə təklif olundu. Biz də bir sahibkar kimi bu hamama sahib çıxdıq. Müəyyən yerlərini bərpa elədik. O vaxtı küllü miqdarda həm dövlət tərəfindən, həm də bizim öz şəxsi vəsaitimiz hesabına tamam bərpa olunub. İsrafil ağa hamamı görünüşcə Gəncədəki Görək hamamını xatırladır. İki növbədə işləyən hamam səhər saatlarından günortayadək qadınlara, günün ikinci yarısından sonra isə kişilərə xidmət edirmiş. Bu hamamda iki növbəli iş usulu olub. E, saat 8-dən 9-dan saat 2-yə 3-ə qədər qadınlar günü olub. Ondan sonraki günlərdə kişilər günü olub. Burda qadınınla kişinin bir-birinə görünməməsi üçün çox yüksə səviyyədə izolyator qoyulub, körnə də dədə-baba qaydası ilə. Mədəni simiz olan abidələri gələcək nəsillərə çatdırmaq üçün üzərimizə düşən vəzifə onları zamanında bərpa etmək və qorumaqdır. Cümşüt Məmmədov, Talih Hüseynov, TTV Qazaq